Məncə olmalıdır. Temol narkotikin belə sürətlə inkişaf elədiyi bir vaxtda Azərbaycanda da keçirilsə çox yaxşı olar. Gələcək ailələrin qarantidir. Mütləq vacibdir. Çünki bilirik ki, bu cür narkotik maddələrdən istifadə etmə hallarına görə dağılan ailələrin sayı xeyli çoxalıb Azərbaycanda. Ona görə mütləq testdən keçməlidir. Narkoloji testdən keçməlidir ki, sabahlar o ailə bədbəxt olmasın. Ailə də cəmiyyətin bir növüdür, balaca bir cəmiyyətdir. Təlim olunsa yaxşıdır. Sonradan o şey gedib ailə qurandan sonra məsələn əməl görünürsə, yəni meydana çıxırsa, elə bu başdan yəni onu eləsinlər yaxşıdır. Müayinə eləsinlər, əllərində sənəd olsun, qanuni. Keçən xəbərlərdən də gördüyüm qədərilə bəzi yerlərdə artıq yüklü miqdarda narkotik tapılması baş verilir və bunların nəticəsində də olaraq insanlar daha da narkomaniya dediyimiz yola baş vururlar və daha da həyatlarını zibilə ataraq, həyatlarını bir yerə buraxaraq yalnızca narkotikdən məşğul olduqları üçün də Azərbaycanda da məncə bir yerdən sonra bu böyük bir problem olacaq, qlobal bir problemə çevriləcək bizim dövlətdə də və bunun üçün də bəli, mən də onu təsdiqləyirəm ki, yəni bizdə də elə bir müayinələr olsun ki, yəni bu insanda narkotik çəkirmi, narkoman olubmu, bu insanın kötü bir, yəni pis bir keçmişi varmı? Ona görə məncə də bu müayinələrdən keçirməlidir.